Turan. Bax bu yolu çək. Bax bu gözəl evi çək. Ada narahat olmayı açar məndədir. Heç kim bizsiz gələ bilməz. O qədər bizi alladanlar olub ki, göstəririk gəlirlər. Ay Turan. Açar səndədir. Evin içinə girdim, gittim, baxdım orada. Möhtəşəm bir ev, möhtəşəm qiymətə. İnanın Allaha ki, həqiqətən möhtəşəm bir qiymət dostlar. Dostlar, pad obyektdir. Çəkməkdə məqsəd odur, pad obyektdir. Bir də nəyini deyim Salih gözlə. Demək bu evdə satılır. Çox ucuz qiymətə bu. Bunu da alıb, ümumi qatıb, böyük bir restoran, obyekt. Burada buna məxsusdur. Bura qarajdır Turan. Qarajdır, hə, ehtiyac yoxdur. Qarajdır. Uzun çəkəcək. Hal-hazırki vəziyyətdə 14 sotun içindədir. Turan. Dostlar, 14 sot. Harda? Üzü Albalıdan Məştağaya gələndə. Bəli, elə Maştağa, hə. Məmmədiyarova çatmamış. Yəni nəyə görə rahatsızlıqla eləyirik? Hasarlar hamısı bizdədir. Daha qorxma. İnanın dostlar, and olsun Allaha ki, evin içinə girirsən, itib batırsan da, yəni o dərəcədə böyük ev. Ay Turan, özümü lap Qubada, Şamaxıda, Ağsuda, aya Gədəbəydə hiss elədim. Bir bax, aya nə gözəldir, nə gözəldir. Bağı, bax. Əsr rayon evi kimi deyək, belə ləzzət verir. Samavara bax, dəmləmişəm sənin üçün. Gəlirəm. Bir dənə qababa dostlar. O belə setkanı da çəkməyək, bu belə 14 sot. Bu da nə pis çəkdi, hə. O deməli dostlar, bu belə gedir. Belə hamısı buna məxsusdur. Belə bağı bax, geniş də bağı var. Qiymətə şok olacaqsınız, şok. 14 sotun içində pad obyekt. Həqiqətən 14 sotun içində pad obyekt. Cücələrə bax, cücələrim ansamblı. Verir mi bir ikisini sənə toyuqlardan? Yox, lazım. İstəyirsənmi? Sənə Gədəbəy çay dəmləmişəm. Bu qədər rayonda qoymalı otardım, bezdim da. Yeni ağ günə çıxmışam, neyinirəm toyuq qoymalı, sən can. Deməli dostlar, buranı da belə qata bilərsiniz. Çox ucuz deyil, 2 mərtəbəli. Bax, bura çardağıdır, balkon. Bura belə. Oradan evdən ikinci mərtəbədən giriş çıxışda var Turan. Buradan da var, buradan da var. Gəl buradan bir dənə çəkək, gəl. Gəl Turan, gəl. Bax, kim istəsə 3 oğlun üçündə evləndirib bu soxa bilər bu evə. Aya. Bir dənə buranı da çəkin, bu nədir? Hamısı otaqlardır da. Otaqdır. Birinci mərtəbə ilə qutaraq keçin. Turan, aya gəl, evi itirmişəm, özümü tapamıram evdə. Maşallah, nə boyda evdir. Kim istəsə dostlar, gəlin oğlu evləndirir, gətirir, qoyur bura. Da gəlinlər ayrı-ayrı da yaşaya bilər ha burada. Bir neçə ailə rahatçılıqla yaşaya biləcəyi evdir. Bu da bunun sanitar qovşağıdır. Sanitar qovşağı. Hamısı remontludur. Mətbəxi, musiqi sədaları altında qarşılamışam səni. Musiqi. Bəli. Növbəti yataq otağı. Maşallah. Çox genişdir, çox genişdir. 14 sotun içində dostlar, pad obyekt yerin elə bir sotun ehtiyacı 40 mindir. Oy yoruldum, tapı evi qutaramırıq. Aya qutaramırıq. Dostlar, maşallah olsun. Bu da ayrıcadır ha. Bura da ayrıdır 2 mərtəbədir. Buradan balkonu da var geniş, çöldən çəkmişək. Oğlanlarımı evləndirirəm, gətirirəm, qoyuram hərəsini bir evə. Əlbəttə, şəhlə boydadır. Dostlar, bir daha təkrar edeyim, pad obyekt yerdir. 1, 2, 3 dənə yataq otağı, qabağı zalı, ikinci mərtəbədə. 14 sotun içindədir. Nömrəni qoy deyək 050 756 0047. Qiymət 135.000 manat. Ay yalan demə. 135.000 manata 14 sotun içində belə bir imarətə mənim nitqim qurudu həqiqətən bu qiymət. Doğrudan iş söhmün. Ay yox, nə söhmət, gül kimi, kukla kimi evdir. Ev, obyekt, restoran, iş qurum. Ay buranın